والصلاة والسلام على رسول الله وعلى آله وأصحابه أجمعين أما بعد. Sual belədir ki, qardaşlar, Allahın qullar üzərindəki haqqı nədir? Allahın qullar üzərindəki haqqı nədir? Bu sualı Muhammed sallallahu aleyhi ve sellem əmsi oğlu Abdullah ibn Abbas radiyallahu anhuma ilə bərabər tərkiləşib gedərkən bir miniyin üzərində ona vermişdir ki, sən bilirsənmi ki, Allahın qullar üzərindəki haqqı, qulların da Allah üzərindəki haqqı nədir? Bu sualı Peyğəmbər sallallahu aleyhi ve sellem verib və bu sualın bir hissəsini sadəcə biz bu məclisdə inşallah izah etməyə çalışacaq. O da Allahın qullar üzərindəki haqqı. Allahın qullar üzərindəki haqqı umumən, qardaşlar, bunu asanlıqla anlaşılsın deyə iki qismə bölmək olar. Tək Allaha ibadət etmələri, ibadətdə heç bir şey Allaha şərik qoşmaları. İkisi bir hissədən ibarətdir əslində. Çünki tək Allaha ibadət etmək ifadəsi özlüyündə Allahdan başqasına ibadət etməyi dəf eləyir. Allahın yaratdığı məxluqun, insanların üzərində haqqı odur ki, tək Allaha ibadət etsinlər, ibadətin bütün növlərini tək Allaha sərf etsinlər və heç bir şeyi Allah Azza və Cəlləyə ortaq qoşmasınlar. Kim olursa olsun, heç bir ibadətin və yaxud da hər hansı ibadətin hər hansı bir növünü ona sərf etmək halal deyil və nə də o sərf olunan buna layiq deyil. Zəriyyət surəsində ayə var, 56-cı ayə. Allah Azza və Cəllə buyurur, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları yalnız mənə ibadət etmək üçün yaratdım. Hədəf, dünyaya gəlməmizdə, qardaşlar, hədəf nədir? Cavab istəyirəm. Allah Azza və Cəlləyə ibadət etmək. Allah bizi bunun üçün yaradı. Bütün ömrümüzü mü ibadətdə keçirməliyik? Yəni, hər saniyəmizi, hər saatımızı, bütün hamısını mı? Yoxsa Allah verən ömrün müəyyən hissəsini mi sadəcə? Allah verən ömrün müəyyən hissəsini sadəcə. Allah verən ömrün, Allah tələb etdiyi miqdarında ibadətini sən Allaha sərf etmiş olsan, o biri qalan sərf etdiyin şeylərdə də yaşayışın yenə Allah üçün hesab olmuş olur. Bunu unutmayın. Allah Əzzə və Cəllə başqa bir ayədə buyurur. Ənəm surəsinin 62-ci, 63-cü ayəsində. Qul innə saləti və nusuki Qul innə saləti və nusuki və məhiyyəyə və məməti lilləhi rabbil aləmin. De, namazım da, qurbanım da, həyatım da, ölümüm də aləmlərin Rəbbi olan Allah üçündür. Lə şərikə ləhu. Onun heç bir ortağı, bənzəri yoxdur. Və bizəlikə umirtu və ənə əvvəlül muslimin və mən bununla əmr olundum və mən ilk müsəlmanlardanım. İbadətin bütün növləri, qardaşlar. Bir müsəlmanın ölümü də, həyatı da aləmlərin Rəbbi olan Allah üçün olmalıdır. Ölümün də həyatın da, əgər gerçək müsəlmansansa, ölümün də həyatın da yalnız aləmləri Rəbbi olan Allah üçün olmalıdır. Bunu dərk eləməmiz lazımdır. İbadətin növləri, qardaşlar, çoxdur. Namaz qılmaq, oruç tutmaq, zəkat vermək, tavaf etmək, qurban kəsmək, dua etmək, nəzir vermək və s. kimi hər hansı növ olursa olsun, yalnız və yalnız Allaha onu sərf etmək lazımdır. Əksi təqdirdə, əgər bir insan müvahhidlərdən olmazsa, tək Allaha ibadət edənlərdən olmazsa
və yaxud da müşriklərdən olarsa o insan şirkin, küfrün və şəhvətin zülmətində həlak olub gedər. Peyğəmbər sallallahu aleyhi və səlləm hədisdə buyurur ki, Abdullah ibn Abbasa deyir ki, sən bilirsənmi ki, Allahın qullar üzərindəki haqqı nədir? Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm cavab verir ki, ən ya'buduhu və la yüşriku bihi şeyən. Ona ibadət etmək və ibadətdə ona heç bir şeyi şərik qoşmamaq. Bugünkü gündə, qardaşlar, müsibət oradadır ki, övliyə adı ilə, şeyx adı ilə, salih adı ilə, əfəndi adı ilə, əhl-i beyt adı ilə Allahın yaratdığı insanlara ibadət sərf olunur. Ya deyirlər ki, biz ona ibadət etmirik, özləri ibadət edir. Ya etdiklərini ibadət görmürlər, ya da ibadət edirlər, onu etməyi halal görürlər. Hər ikisi də bunların, qardaşlar, haramdır, heç biri də icazə verilmir. Çünki sonunda ibadət olunanlar məxluqdur, insandır. Onlar ata-anadan dünyaya gəliblər. Allah Azza və Cəllə onlara da başqa qullarına vacib etdiyini vacib etmişdir. Onlar da qiyamət günü başqa insanlar kimi hesaba çəkiləcəklər. Onlar üçün də cənnət var, cəhənnəm var, hesab var. Əgər sən deyirsənsə ki, o insanların hörməti var, əgər sən deyirsənsə ki, o insanlar övliyadır, o insanlar salihdir, o insanlar şeyxdirlər, sən bax o insanlar nə ilə salih olublar, nə ilə övli olublar, nə ilə o insanlar alim olublar. Təbii ki, elm və əməllə və sən də çalış, doğru elm öyrən və ixlasla öyrəndiyin elmə əməl etkinən və sənin özün onlardan bir olmağa çalış, yoxsa ki, Allah yaradan bir məxluqa gedib sən ibadət eləyəsin. Gedib qəbirlərə tavaf eləyəsən, qəbirlərdən kömək istəyəsən, nəzir verəsən. Dəhşətdir və müsibətdir, qardaşlar. Dəhşətdir, deyirəm, və müsibətdir. Bəzi ziyaratlar var. Mən şəxsən onların bəzilərinə baxmışam. Sanki, porsuq sıçan fermasıdır bura. Deşik, yuva, bütün oyuq eliblər hər yeri. Deyirsən, burada doşan mı saxlayırlar, burada kərtənkələzim var, burada qurbağam var. Bütün hər yer bütün oyuq-oyuqdur. Nəhayət nə qurbağa yoxdur, nə kərtənkələz yoxdur, nə kirpi yoxdur. Niyə elə eləyiblər? O qavra gələn insanlar hərə gələn bir istakan torpaq. O öyrü istakanı doldurub getdi. Niyə? Bunun torpağı şəfalı torpaqdır. O saxta mollalar o palçığı su ilə qarışdırır, palçıq kompoti çizdir olaraq. Palçıq şorbası. Bu, subhanallah, baxın, əqidə doğru olsa, əgər din doğru olsa, bir insan Allaha doğru şəkildə inanmış olsa, bu şeylər onların palçıq şorbası içərlərim bunlar. Başqa şeylər də var, hələ demək istəmirəm. Başqa şeylər də var. Estağfurullah, adamın, valla deyirəm, inşallah burada dərs yazılır. Burada istəmirəm deyəm. Lakin, inşallah sonra sizə deyirəm. Yəni, orada, o pirlərdə, o qəbirlərdə mollalar nəhoqqalardan çıxırlar. Onlardan birini deyəm sizə, məsələ, eşitdiyimə görə birinə aparıblar, pəltəhliyirmiş. Yəni, dili tutulurmuş da, yəni, nə deyilir ona? Dili tutulurmuş da, yəni. Pəltəhlimək. Bu qadın imiş, bu da saxtakar molla. Deyir, yəni, o vaxtdan bəri sən pəltəhliyirsən. Deyirlər, bu bir müddət pəltəhliyirlər. Deyir, ağzını aç yine. Ağzını açanda bir dənə tüpürü var bunun içində. Deyir, sən get yine. Bir sutka yatdı, vabşi ayılmayın, yəni durmayın. Bir sutka yatdı, duranda danışarsın. Tüpri ilə bu adamın dildi zələsi mi vardır? Zillət və rəzilətdir. Bu molla-molladır, bu saxta-saxtadır. Lakin bu qadının yəsinin ağlı şuğru haradadır? Rasulullah sallallahu aleyhi və səlləmdən bəyən bu saxtakar mollalar və yaxud da bu saxtakarlar, insanları şirkə küfrə dəvət eləyən bu şəxsiyyətlər
Rasulullah sallallahu əleyhi və səlləm səviyyəsindədirlər və yaxud da ondan artıqdılar? Subhanallahil azim. Baxmaq lazımdır kimdir onlar. O molla qoyuq, baxmaq lazımdır. Eləsi var 60 yaşındadır, 45 altın bir, yəni ki bir 20-30 il alkaş olub, yolda içib keyflənib, orada burada yatıb, işi gücü olmayandan sonra gedib bir pirin zadın yanında oturub işləyir. Biraz millətə, qardaşlar, hikmətlə bu xurafətləri başa salmaq lazımdır. Bunları bəziyib, düzüyüb insanlara, yox, orada başqa şeylər var deyib, deyil. Həqiqəti başa salmaq lazımdır. Rasulullah sallallahu aleyhi ve sellem dövründə kimin qəbrinə ibadət olunurdu? Yəni, bir dənə qəbir var idim ki, ibadət olunurdu. Rasulullah sallallahu aleyhi ve sellem o qəbri müqəddəsləşdirmişdi, onun yanında qurban kəsirirdi, torpağı götürürdü. Və yaxud da Peyğəmbər sallallahu aleyhi ve sellemin sahabələrinin dövründə, Abu Bakır, Omar, Osman, Əli, yəni bu şeylər var idim, qardaşlar. Yox, əksinə Rasulullah sallallahu aleyhi ve sellem Əli radiyallahu anh deyir ki, məndən sonra yüksəldilmiş elə bir yəni yüksəldilmiş qəbirləri dümdüz eləmədikcə buraxmayın. Bütün qəbirlər dümdüz eləyir. Yerlə barabar elə. Başında şam yandırmaq, çıra yandırmaq, qəbirləri örmək, tikmək, ətrafında qurban kəsilən yer, zəkat verilən yer, sədaqə verilən yer, qulaq sürtülən yer, ağaq sürtülən yer, buradan içilir, burada nə bilim, yatılır. Bilmirsən bu qavırdır, bilmirsən bura plyajdır, bilmirsən bardır, kofedir, internetdir, nədir. Hətta deyir, bəzi pirlərə Wi-Fi çəkiblər. Wi-Fi. Allah Azza ve Celle islah eləsin, qardaşlar. Və bizləri və bütün müsəlmanı haqdan ayırmasın. Doğru əqidə ilə yaşayıb, doğru əqidə üzrə ölməyi nəsib eləsin. Və sallallahu aleyhi ve sellem və barik ala nəbiyyina Muhammed və alə alihi və sahbihi əcməin.